Birinci dəfə Azərbaycan xalqı mənə böyük etimad göstərəndə 20 il bundan əvvəl prezident kimi əziz xalqıma söz vermişdim. Əlimdən gələni edəcəyəm ki, biz ərazi bütünlüyümüzü bərpa edək. Həm seçkilər ərəfəsində, həm and içmə mərasimində doğma xalqıma söz vermişdim ki, gün gələcək biz Azərbaycan dövlət bayrağını işğal altında olan torpaqların hər bir güşəsində qaldıracaq. Qarabağı azad görmək, qeyd etdiyim kimi, Heydər Əliyevin bütün dünya azərbaycanlılarının əsas arzusuydu. Biz Azərbaycan xalqının arzusunu yerinə yetirdik. 8 noyabr 2022 il əbədi tarixə qalacaq. Mənə bax bu meydandan Şuşanın azadlığı ilə bağlı hərbi raport veriləndən sonra, bu binanın üstünə bayrağımız qaldırılandan sonra mən atamın məzarını ziyarət etdim və ürəyimdə dedim ki, tapşırıq yerinə yetirildi, məruzə edir Ali Başkomandan İlham Əliyev. Azərbaycan öz suverenliyini tam təmin etmişdir. 24 saat ərzində, ondan da az, həyata keçirilən antiterror tədbirləri nəticəsində Azərbaycan ərazisində qanunsuz məskunlaşmış Ermənistan ordusu təslim oldu. Bizim şərtlərimizi qəbul etdi və beləliklə Azərbaycan öz dövlət suverenliyini tam təmin etmişdir. Mən qürur hissilə Azərbaycan bayrağını bugün qaldırmışam və doğma xalqıma sözümü deyərək bir daha demək istəyirəm ki, biz bu qələbəyə layiqik. Azərbaycan xalqı bu qələbəni öz qanı, canı bahasına əldə etmişdir. Və bugün burada qaldırdığım bayraq burada əbədi dalğalanacaq və biz burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.